İkinci bir şey deyim mən, yəqin ki məlumatınız var, hörmətli sahibəsə salam verim, sahibə de yəqin ki bu barədə danışar. Məlumatlar yayılıbdır ki, güya hansısa hüquq müdafiəçiləri adı altında onların da arasında Sabit Bağırovun olduğunu mən görəndə dəhşətə geldim. Zərdüş Ərizadə bəllidir, kimdir, zatı kökü nədir? Batıfa bilmirəm ki, onun haqqında, onun dədəsi anası haqqında hörmətli Beydullah Manafovun gözəl bir söhbəti var. Verə bilmirəm. Bunlar göy müraciət edirlər prezidentə ki, erməni əsirlərini verin getsin. Bunlar əsir kimə deyirlər? 10 noyabr sazişindən sonra terror təşkil törətmək üçün Azərbaycan ərazisində keçən, orada əsir düşən erməni terrorçularını əsir deyə vermək istəyirlər. Halbuki onlar terrorçulardır. Onlar mütləq Azərbaycan məhkəməsində qarşıda dayanma cəzalanmalıdırlar. Çox maraqlı mənə başqa şey gəldi. Sabit Bağırovu mən Xalq Hərəkatından tanıyıram. Görürsən, Tərtərdə baş verən hadisələrə bu günə qədər bir kəlmə də olsun reaksiya verməyən, mövqe bildirməyən Sabit Bağırov və onunla bərabər başqaları bu erməni olan məhəbbət hardandır ki, Erməni əsrinin verilməsi ilə bağlı prezidentə müraciət edirlər. Əsas məsələ bu dırnaqarası ziyalılar var ha. Bunlar yıxdı bu millətin evini. Biz inandıq, hörmət elədik. Sonra nə oldu ki, bunların şəxsiyyəti yoxdur heç. Şəxsiyyətləri yoxdur bunların. Bunlar millət, dövlət bilə ki, maraqlandırmır. Sahib bu